qazaxanada yaxın alır. Ayqız, sən hastasan, pisirsən. Başın yarılır. Həkim, həkimdən o kağıt gətirilir, studiyaya gətirib, başqadan hamur. Başın yarılı belə sakitdir, sələ cəmsən. Bir dəqiqə, bir dəqiqə. O sən, bir saniyə, bir saniyə. Ay, ay Arzu. Valla bu qıt baxıram ki... Abi sakit uşaq ol. Qayqa zəməndən də dili də şirinləşib. Keçən səfər elə deyildi. Elə bir görünüşlə, xaricdən, daxilən ucu dilləşir. Bəzən ənlə. Valla, keçən səfər özünü saxlaya bilmirdi. Bugün mən tanımadım Nurlan anı. Valla, deyəsən mən... Buyur, ay tayir mən. Mən məhətdə qalmışam, iyi. Mən məhdəd, bu Çinarı ilə bağlı gəlmişdi, bunlar təzə serial çəkdilər burada. Valla, bu Çinara yaddan çıxdı. Mən demək istəyirəm ki, gəldə uşağım da dayandı belə, uşağıma görə dayandı. Get, özü biabır eləmə, get rayona. Mən təzə serial çəkdim. Boşqanım xanım, yadınıza gəlir. Özü burada biabır eləmə, sən bəyədənə özündə xəbərin yoxdur bu studiyada. Mən bura serial çəkdim, mən bunun halında duyuram. Mən sənə bir dənə məsləhət görürüm. Get rayona, get anı. Mənə bax. Sən kefimdə halında duyuram. Mənə bax. Mən uşağın üçün gəlmişəm. Bir dəqiqə. Sən kefimdə duyuram. Siz kimi görürsünüz? Yox, hey, ulduz oğlu bu. Mikrofonu əldən vermir. Demişim, bu ulduz oğlu bu. Ay Allah, mən nə günlərdə qaldım. 100% müğənnə ola bilər. Başqadan mı? Mən bura serial çəkməyə gəlməmişəm. Mən... Çinaranın da mənə aidiyyatı yoxdur. Xayiş eləm ki, Çinaranın da məndən soruşmayın da. Xayiş eləm. Solmazı da tanımıram. Dövlətin bayaq dediyi kimi. Deyirsən, Solmazdan əlbirsən, and olsun Qurana, bizi yaratdığı Allaha and olsun deyirəm. Mən Solmazı tanıyıram. Mən bura başanmağa gəlmişəm. Sən atavı tanımayandan sonra Allaha haradan tanıyır? Sən atavın görünü yalandan burada aşkındı, düşdüm. Xoşqədəm xanım da dedi ki, bəli, sonra söz dedim. Amma Xoşqədəm xanım həqiqəti bilir ki, mən sənə söz dedim. Sən dedi, sonra təksib elədi danışdığını. Valla, hər iki tərəf danışdığını bilmir nə danışır. Mənim anamın evində onun içinin gəlini var. Yadın qızı. Ay, dövlət imkan ver. Yadınıza gəlir, dövlət burada gələndə, mən elə o məsələyə təzə başlayanda, tanış olanda, dedi ki, mən soruşdum, sənin ailən haradadır? Dedi, anam saxlayır. Bəli, bəli. Yadınıza gəlir. İndi məlum olur ki, anam saxlamır. İndi bir şey deyim, bir şey, dövlət, sakit söhbət edirik. Burada bir məclisdir, oturmuş evdir. Evdir, bura istimai evdir. Bax, qulaq as, mən bir şey deyirəm. Sənə bax, xanım deyir ki, mən gəlmişəm boşanmaya. Deyir, boşanmaq istəyirəm. Sən də deyirsən ki, mən səndən boşanmayacağım Çinarəni tapana qədər. İndi mən sənə sual verirəm. Sənə bunlar yaxındır, yoxsa Çinarə yaxındır? Mən bir yerdə yaşayıram, sən. Kiminə yaşayırsın? Mənim balalarım var. Yox, qulaq as, sual verirəm, cavab verirəm. Deyirəm ki, sənə... Öz balaların yaxındır, öz halal arvadın yaxındır, yoxsa dostum Arzu yaxındır. Mənim dostum ola bilməz, yenə də yaxındır. Nəyini sən? Dostum deyəm, artıq sözə işidətsən mənə, bildin? Xoşqədəm xanım, xoşqədəm xanım, mən sizdən xaiş eləyirəm. Bir dəqiqə. Mən sizdən xaiş eləyirəm. Bir saniyə. Mən sizdən xaiş eləyirəm, bir dəqiqə, bir dəqiq. Bir saniyə, bir saniyə. Yox, bir dəqiqə, dost bir şeydir. Bir saniyə, çıx, anonsa çıx. Qeyri-rəsmi nikahda da yaşayıram. Yox, deyir, Çinarə tapılana qədər boşanmaq istəmir. Mən Çinarənin axtarışına çıxmışıq burada bizdə. Yəni, biz burada çıxmamışdik boşanmaya görə. Mən Çinarənin axtarışına davam eləmək istəyirəm. 10 gün sonra, 10 gün əvvəl, yəni, nə dəyişir? Çinarənin axtarışını axtarıb, su. Geçsin. Əgər belə boşanmaq məqsədi var idisə, boşanmaq məqsədi. Gedək deyilə rayonda boşanaydı da, məhkəmələr var bizdə də. Gedib orada verəydim məhkəmə. Yox, efirdən söhbət gəlmir. Yəni, boşanma məqsəd boşanmaqdır. 7 ildə boşana bilərdi də Nurlana. Deyir ki, bu 7 ildə artıq əskiyə danışmayaydı da. O sənin əleyhinə heç nə danışmadı. O dedi ki, mənim... Anası onu baltayla vurur. Məndən elə-belə... Yox, onu sən gələndən sonra dedi. Mən onu deyəcəm də, biz banlisədən kağızı da alacaq. Başqadan xanım. Mənim qardaşım dünyada olsaydı əgərlərim, mən bu qədər narahat olmaz mı bunun üçün? Nurlana, mənə zəng elədi, ana, gəl, Arzu gəlib bu evə. Mən də gedib Arzunun əlindən tutub onu tollamışam küçəyə, sonra Nurlananı götürüb polisə yetmişəm.
5 gün gözlədim, gördüm polisdən cavab gəlmədi. Dövlət, bir saniyə, bir dəqiqə qalib axan, bir dəqiqə. Dövlət, bərabər olduğu bir qadını evə niyə çağırmısan? Niyə çağırmısan? Dövlət mənə zəng vurdu, dedi ki, mən onun fikri elədi ki, o maddi, mən ondan ayrılmaram, sevirəm onu, vəssalam. Sevirəm? Aha, sevirəm onu, mən ondan ayrılmaram da. Mən də yəni bunu qəbul elədim, dedim, yaxşı. Olsun. Sən niyə qəbul elədin? Dövlət onu sevirdi, onu qəbul edib. Sən niyə qəbul elədin? Mən uşaqlarıma, dedi mənə uşaqlarıma yadıraram, bu günə kimi yadıraram. Sən niyə uşamasında etiraz eləsəydin, dövlət uşaqlarıma. Uşaqlarıma baxırdı, istəmirdin ki, o dəşkə... Onunla təzə tanış olan baxdı, baxırdı, düzdür, yalan niyə danışın, baxırdı. Sonra baxmadı. Nə uşaqlarına baxdı, gəldi Bakı şəhərinə, baxmadı, nə uşaqlarına pul yolladı, nə evə baxdı.